Danimarka polisi cinayətlə səmada mübarizə aparacaq yeni qüvvəni sınaqdan keçirir. Qartallara ictimai təhlükə hiss edilən zaman dronları aşağı endirmək üçün təlim keçirilir. Təlimçilər deyir ki, bunun qartallar üçün heç bir təhlükəsi yoxdur. Quşlar təbii olaraq yırtıcılardan qorunmağı bacarır. Beləliklə, qartallar özlərini təbii olaraq qoruya bilir. Danimarka polisi deyir ki, onlar qartallardan qadağan olmuş hava sahəsində və ya ictimai tədbirlərdə uçan dronları tutmaq üçün istifadə edəcəklər. Onlar həmçinin bu texnologiyanın cinayətkarlar tərəfindən istifadə olunacağından narahatdır. Oyuncaq dronun terror hücumuna təhrik edib etməməsindən asılı olmayaraq, qorxu yaratmaq üçün istifadə edilə bilər. O, gözlənilmədən insanların toplaşdığı yerə uça bilər. ABŞ-ın Aerokinetics şirkətində dron üzrə mütəxəssis Hulse Smith deyir ki, ən ciddi təhlükə oyuncaq dronların yayılmasıdır. In the event of a collision between a toy drone and a helicopter, such as vertolyot və oyuncaq dronun toqquşması ölümcül hadisə ilə nəticələnə bilər. Bu misalı sərnişin təyyarələri üçün də çəkmək olar. Əgər oyuncaq dron təyyarə qalxdığı zaman onunla toqquşarsa, bu mühərrikin sıradan çıxması ilə nəticələnə bilər. It would result in a catastrophic engine failure. Lakin bütün bunlara baxmayaraq, bu texnologiyanın müsbət tərəfləri də var. Dubayda keçirilən ikinci illik Drones for Good müsabiqəsində dron texnologiyaların verə biləcəyi faydalar nümayiş etdirilir. Yarışmanın qalibinin dizayn etdiyi dron neft və qaz borularındakı sızıntını təmir edir və insanların həyatını qurtarır. Biz bu texnologiyanı yeni inkişaf mərhələsinə çıxarmaq sadəcə dron deyil, sızıntıları tapıb və yerindəcə təmir edə və insanların həyatını qoruya bilən bir dron hazırlamaq istəyirdik. Dron texnologiyaları sahəsində imkanlar genişdir. Düşünün, infarkt olmuş insanlara defibrilyatorları əvvəlkindən daha tez çatdırmaq mümkündür. Ya da fırtınadan sonra inşaat ustalarının evlərin damlarına çıxması əvəzinə bunu dronlar yoxlayır. Təbii fəlakət zamanı təyyarələrin uça bilmədiyi yerlərdə itkin düşən uşaqların tapılmasında dronlardan istifadə etmək olar. Bu imkanlar artıq sınaqdan keçirilib. Dron havada cisimlərlə toqquşsa da uçuşunu davam etdirə bilir. İsveçrədə buz qayalıqlarında itkin düşənlərin xilas edilməsində drondan istifadə olunub. Dron texnologiyaları sənayesinin getdikcə daha çox inkişaf etdiyi zaman dronların faydaları və mümkün təhlükələri hələ də nəzərdən keçirilir. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.